Paris'də Louvre Muzeyinin Karusel Galeriyasında Beynəlxalq İncəsənət Festivalı təşkil edilib. Azərbaycan festivalda Heydər Əliyev Fondunun təşkilatçılığı və Fransadakı səfirliyimizin dəstəyi ilə yaradılan pavilyonla təmsil olunur. Azərbaycan pavilyonunun təqdimatında Fransadakı səfirimiz Leyla Abdullayeva iştirak edib. Burada ziyarətçilər heykəltəraş Elvin Nəbizadənin 2017-ci ildə Venesiya Biennalesi üçün yaratdığı Bir Günəş Altında adlı müasir installyasiyanı heyranlıqla seyr ediblər. Həmçinin rəssam Anar Hüseynzadənin tabloları maraqla qarşılanıb. Xarici ziyarətçilər Azərbaycanlı rəssamın əsərləri vasitəsilə qədim İçəri şəhər, onun özünə məxsus dar küçələri, doğma Abşeronla tanış olublar.